Əzizən vətənlər, bu gün həm də çox məyus edici bir xəbər yayılıb. Qobustan həbsxanasında məhkum olan, Qobustan həbsxanasında cəza çəkən Nalaran məhbusu Hacı Talib Bağırzadənin həyat yoldaşına cinayət işi açılıb. Əslində, bir neçə ay bundan əvvəl cərimə ilə yola veriləcək texniki bir xəta ucubatından baş vermiş bir hadisəni hökumət siyasiləşdirərək və bu insanlara təzyiq eləyərək, təzyiq yolu tutaraq Hacı Talib Bağırzadənin həyat yoldaşına cinayət işi açılıb. Bu nə qanunvericiliyə, nə insanlığa, nə Azərbaycanın vətəndaşına, Azərbaycan kişisinə yaraşan bir hərəkət deyil. Əzizən vətənlər, bu məsələyə də siz etirazınızı bildirin. Bu məsələyə etiraz bildirməsəz, bilin ki, bir gün sizin də qapınızı döyəcəklər. Nə qədər ki, susuruq bu məsələlərə, nə qədər bu cür haqsızlıqlara dözürük, deməli, biz öz növbəmizi gözləyirik əslində susmaqla. Ona görə də mən sizi həm də ona çağırıram ki, insan hüquqları ilə bağlı məşğul olan insanlar, xüsusilə qadın hüquqları ilə səsli küylü məşğul olan insanlar bu məsələlərlə bağlı susmamalıdırlar. Və bu məsələlərin də həllini tapması üçün yenə də kütləvi aksiyalar məsələsi önəmlidir. Yenə də Azərbaycan insanı öz müqavimət formasını özü seçməlidir və bu hakimiyyətdə müqavimət göstərməlidir. Yaxın vaxtlarda bizim qərarımızı gözləyin, yaxın vaxtlarda biz Bakının bir neçə yerində aksiyaların keçirilməsi ilə bağlı qərar verəcəyik və bu qərardan siz tanış olacaqsınız. Bizim aksiyalarda kütləvi iştirakınız üçün sizdən əlbəttə səy və cəsarət tələb olunur. Mən Azərbaycan xalqının cəsarətinə inanıram, öz dostlarımızın cəsarətinə inanıram və aksiyanın formasının aslı olaraq biz sizə müraciət edəcəyik. Təşəkkür edirəm, vaxtınızı ayırıb dinlədiyinizə görə, təşəkkür edirəm, vaxtınızı bizlə bölüşdüyünüzə görə çox sağ olun.